Esselamu aleyküm ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve alâ ehl-i beytihi t-tayyibine t-tahirine l-ma'sumine l-mukerremine. Usikum ve nefsi bi tegvallah. Size ve özüme ilahi tegvaya riayet elemeyi tövsiye edirem. Yəqin hamınız hatırlayırsınız ki, keçen haftalarda təzkiyə haqqında danışırdıq ve bu bəhsi devam elətdiririk. Qeyd elədi ki, İnsanın yaradılışında məqsəd Allahla görüşməkdir. İnsan bir an üçün yaranıb, o da Allahla görüş anıdır. Amma o an əbədi davam edən bir andır. İnsan Allahla görüşəcək. Bu görüş maddi mənada deyil. İnsan gözü Allahı görə bilməz. Amma insanın ruhu Allahla görüşmək üçün yaranıb. Və bu görüş əbədi olaraq davam edəcək. O elə bir ləzzətdir ki, hələ heç kəsə müyəssər olmayıb ki, o ləzzəti izah eləyə bilsin. O sonsuz bir ləzzətdir. İnsan hər an Allahdan ləzzət almaq üçün yaranıb, Allahla görüş üçün yaranıb. Bəs əgər insan Allahla görüş üçün, liqaullah üçün yaranıbsa, bəs dünyada nə işi var? Axı burada insan Allahla görüşə bilmir, bura məhdud bir yerdir. Bəs dünyada nə işi var? Onun da cavabını dedi, insan gəlib bu dünyada tutumunu artırsın ki, o görüşə layiq ola bilsin. Ruhun tutumunu artırmaq üçün biz bu dünyaya gəlmişik. Ruhun genişlənməsi üçün insan dünyada qərar tutur. Bu fürsət bizə verilir ki, o görüşə hazırlaşaq. Görüşə hazırlaşmaq isə ruhun tutumunu genişləndirmək deməkdir. Ona görə bizi əvvəl dünyaya göndəriblər. Dünyaya göndəriblər ki, burada o görüşə hazırlaşaq. O hədəf haqqında çox düşünməyimiz lazımdır. Hər gün düşünməliyik ki, biz nə üçün yaranmışıq ki, dünya bizi özünə tərəf aparmasın. Çünki biz insanlar məqsədi tez unuduruq. Tez unutmamaq üçün gərək hər gün o məqsədi təkrar-təkrar xatırlayaq. Və dedi, elə ki, insan məqsədi tanıdı və bildi ki, hansı məqsəd üçün yaranıb, növbəti addım nədir? Addım budur ki, insan qərara gəlməlidir. Əzm deyirlər buna, əzm. Yəni, insan əzmli olmalıdır ki, məqsədə çatmaq üçün. İnsan hara getmək istəyir, özü müəyyən eləməlidir yolun əvvəlində. Qərarlı olmalıdır ki, günah eləməyəcəm. Çox mühüm məsələdir. Və şeytan çox iş görür ki, işin əvvəlində bizə mane olsun. Qərar məsələsində bizə mane olsun. Şeytan çalışır ki, qərarlı olmasın insan bu yolu getməyə. Şeytan insanın qulağına pıçıldayır ki, səndən nə çıxacaq, sən... Cənnətə gedib çıxsan böyük şeydir, sən hansı böyük məqamdan danışırsan, səndən nə çıxacaq? Amma insan başa düşməlidir ki, çox uca yerə çatmaq üçün yaranıb və buna qərarlı olmalıdır. O uca dərəcəyə çatan insanların hamısı mənim sizin kimi insanlar olub. Onlar fövqəladə insanlar olmayıb. Bütün dərəcələrə, məqamlara çatan yüksək zirvələrə ucalmış insanların hamısı bizim kimi insanlar olub. Onu bilmək lazımdır. İnsan çox uca yer üçün yaranıbsa, mən də insanamsa niyə mən o yerə gedib çıxmayayım? Axı, mən də insanam. Və Allah da buyurur, Ya eyyuhəl insan, innəkə qadihun ilə rabbikə kədxan fə mülaqih. İnsana müraciət edir, buyurur, ey insan, sən Rəbbivə doğru məşəqqətli bir yol gedirsən və bu yolun sonu onunla görüşməkdir. Əgər insan üçün bu məqamdırsa, mən də insanamsa, nəyə tərəddüd edirəm? Şeytan niyə məni azdırır ki, səndən bir şey çıxmaz?
Axı o məqsədə çatan insanların məndən nə fərqi var idi? Onlar da mənim kimi eyni qaydada dünyaya gəlmişdilər. Ona görə də birinci addım olaraq yolu başlamamışdan qabaq insan istəməlidir. İstəmək çox şey həll eləyir. Mən keçən dəfə dedim, qiyamət günü məqam sahibi olan insanları bizə göstərəcəklər. Pərdə gözümüzün önündən çəkiləndə qiyamətdə biz bir şey başa düşəcəyik ki, onlarla bizim yalnız bir fərqimiz var idi. Onlar istədilər, biz istəmədik. Hər şey bu istəməyin üzərində idi. İnsan nəyə istəsə nail ola bilər. Əgər istəsə, Allah deyir, sən çəkil qırağa, mən tənzimliyim sənin həyatı. Hadisələri elə tənzimliyim ki, o məqsədə çatasan, səndən bir şey tələb olunur ki, istəyəsən, aza qanı olmayasan bu məsələlərdə. Dünya məsələsində aza qanı ol deyir. Amma mənəviyyat məsələsində dinən ən uca zirvə hansıdır mənim üçün, mən ora getmək istəyirəm. Bu himmətdir, bu əzmdir və bundan başlanır yolu getmək. Növbəti mərhələ hansıdır? Elə ki, insan əzimli oldu, qərar verdi getməyə. Birinci şey ki, yadında saxlamalıdır, ixlasdır. Bugün istəyirəm ixlas haqqında danışaq. İşləri Allaha görə eləmək, bu çox mühüm məsələdir. Əvvəlcədən gərək qərara gəlsin ki, məqsəd yaxşı işlər görmək deyil. Məqsəd yaxşı adam olmaq da deyil. Bizim dünyada mövcudluğumuzun məqsədi yaxşı işlər görmək deyil və nəhayət məqsəd yaxşı adam olmaq da deyil. Məqsəd nədir? Liqaullahdır. İş görməmişdən qabaq insan gərək niyyət eləsin ki, ilahi, bu işi sənə görə eləyirəm. Hər işin əvvəlində insan niyyətini müəyyən eləməlidir. İş görmək istəyirsən, əvvəl soruş ki, kimə görə eləmək istəyirəm bunu? Nəyə görə eləmək istəyirəm? Kim üçün eləmək istəyirəm? Mən sizə bir rəqəm deyim, mən əminəm ki, bu rəqəm düzdür. Siz də mənim sözümü yəqin təsdiq eləyərsiniz. Mən tam əminəm, burada oturanlara da aid eləyə bilərəm, hörmətsizlik olmasın, hamısına yox, böyük qisminə. Mən belə bir rəqəm deyim ki, insanların 90% işlərini Allaha görə görmür. Mən əminəm bu dediyim sözə. İnsanların, namaz qılan insanların 90% işlərinin 90%-ni Allaha görə görmür. Allaha xatir eləmir. Ən yaxşı halda niyyətsiz eləyir işlərimizi. Ən yaxşı halda. İş görürlər, yaxşı iş görürlər, amma əvvəldən niyyət müəyyən deyil nəyə görə eləyirəm. Qurbətən ilallah ancaq və ancaq Allah üçün olmalıdır. İşin dəyəri bununla ölçülür. Evdən çıxıb işə gedirik hər gün. Saxlayıb özümüzü soruşaq ki, nəyə görə gedirəm? Ən yaxşı halda budur ki, mexaniki. Hər gün bu çıxıram, işə gedirəm. Pis halda isə dünya dalıca gedir. Amma mömin gərək işini mexaniki görməyə. Möminin başqalarından fərqi budur ki, evindən çıxanda hər addımını niyyətlə eləsin, arxasında niyyət yansın, öz-özünə sual versin ki, mən niyə gedirəm işə, cavabı bu olsun ki, Allah məndən istəyib ki, gedim, ruzu qazanım və başqalarına sərf eləyim, ailəmi təmin eləyim, Allah yolunda xərcləyim. Kimə görə gedirsən, kimə görə yaşayırsan, kimə görə eləyirsən, ən mühüm məsələlər budur, işin özündən mühüm budur ki, onun nə üçün eləyirsən, işi çətinləşdirən də budur. Sual vermişsiniz özünüzə ki, mən nəfəs alıram, niyə görə, kimə görə? Biz mexaniki nəfəs almağa haqqımız yoxdur ki, həyat verilib məcburuq yaşamağa yaşayırıq da, yox. Niyə görə yaşayırsan? Quran buyurur ki, qul innə səlati və nusuki və məhyayə və məmati lillahi rabbil aləmin. Buyurur, dinən, mənim namazım və bütün ibadətlərim, yaşamağım və ölümüm aləmlərin Rəbbi olan Allah üçündür. Mənim yaşayışım bunun üçündür. Gəlir, bu niyyət yaddan çıxmaya. Hər nəfəs alanda onun arxasında bir niyyət diyana. Bütün ibadətlər Allah üçündür. Biri ixtisas seçir özünə, sual verəcəklər, Allah üçün seçdim bu ixtisası, yoxsa burada pul çox idi, ona görə o ixtisası seçdim. Ola bilər pul çox idi seçəsən, amma Allaha görə seçəsən ki, mən bunu əldə eləyim, Allah yolunda sərf eləyim. Amma hər halda bu çox mühüm məsələdir ki, bu ixtisası məsələn nə üçün seçdim?
Çoxumuz bu məsələlərdə axsırıq. Yoxsa yaxşı iş görənlər çoxdur. Əyninə insan paltar giyinirsə, gərək niyyəti müəyyən olsun ki, paltarı nəyə görə giyindim. Hədisdə var, buyurur ki, bir insan cəmaatın diqqətini cəlb eləmək üçün bir libas alsa, paltar alsa, geyinsə, paltar əynində olduğu müddətdə Allah buyurur, mən ona rəhmət nəzəri ilə baxmaram, mən ona tərəf baxmaram, nəzərimi ondan çəkərəm, ona nəzər yetirmərəm. Paltarı necə Allaha görə giyinmək olar? Sadə şəkildə. İlahi, istəmirsən ki, mən səliqəli olum, istəmirsən mən təmiz paltar giyinim, mən sənə görə bəzənirəm, sən mənə baxırsan, sən istəyirsən məni belə görəsən, mən istəyirəm, sən istəyirsən ətirdən istifadə edeyim, ətirdən istifadə edirəm, sən necə istəyirsən mən elə edirəm. Xırda və böyük məsələlərin hər birində İxlas çox mühüm məsələdir. İxlas çox vacib məsələdir. İnsanlar var ki, yatmağı, yeməyi Allah üçündür. Və bu insanların yatması, yeməyi mənim namaz qılmağımdan daha üstündür. Çünki niyyətləri var arxasında. Bilir ki, nə üçün yatır və nə üçün yiyir. Bu, bəlkə də sizin üçün ikinci dərəcəli məsələ kimi gələr. Amma mən sizə vurğu ilə bunu demək istəyirəm ki, işlər bundan başlanır, niyyətdən başlanır. Niyyət çox mühüm məsələdir. Niyyət məqam söhbətidir, irfan söhbətidir. Niyyət olduqca mühüm məsələdir, vacib məsələdir. Ümumiyyətlə, niyə yaxşı adam olmuşsan sən? Niyə yaxşı adam olmalısan? İnsan izah eləməlidir, ümumi sözlərlə kifayətlənməməlidir. Bəziləri deyir ki, vicdan deyir, fitrət deyir ki, yaxşı adam ol. Həmin o fitrət ki, səni yaxşılığa dəvət edir, bəs Allahı sənə tanıttırmır. O necə fitrətdir ki, Allahı sənə göstərməsin. Lillahi Rabbil Aləmin. İşin qiyməti bundadır ki, onun arxasında Allahı razı salmaq niyyəti diyansın. İnnəmə yətəqəbbəlallah minəl müttəqin. Allah ibadətləri, əməlləri təqvallardan qəbul edir. Yəni, mənası nədir? Yəni, Allah üçün görülən işlər qəbuldu ancaq. Biz oturaq yaxşılıqlarımızı araşdıraq. Mən danışıram, siz təftiş eləyin də, hər özü ilə məşğul olsun, başqası ilə yox. Öz yaxşılıqlarımızı araşdıraq, görəcəyik ki, çoxlarının arxasında xalis niyyət dayanmayıb. Ən azı niyyətsiz eləyirik. Və böyük itki olur insan üçün bu. Çox əməllərimizin arxasında ictimai səbəb dayanır, ictimai niyyət dayanır. Diqqətlə baxsaq, görərük ki, biz yaxşı işlərdə ona görə görürük ki, cəmaat belə desin, cəmaat elə desin, cəmaat belə deməsin. Biz uşaqlarımızı niyə tərbiyə eləyirik? Mexaniki olaraq deyirik ki, ata uşağı tərbiyə eləməliyik, ata-ana övladı tərbiyə eləyir. Nə niyyətə? Çox vaxt buna görə ki, cəmaat içində abrım getməsin. Yaxşı insan olsun ki, məni biabır eləməsin. Və yaxud da başım dinc olsun, məni incitməsin. Niyyətlər budur. Və yaxud da uşaq xoşbəxt olsun. Bəs Allah hanı bu niyyətdə? Niyyət o zaman bir yerə insanı çatdırır ki, Allah olsun, ilahi sən istəmirsən, mənim vəzifəmdir ki, övlad tərbiyə eləyəm, cəmiyyətə təqdim eləyəm. Sənin rizayətin bundadır deyə mən bu övladı tərbiyə eləyirəm. Mən ibadətlə məşğulam. Hər an, hər dəqiqə sənin rizayətini cəlb eləmək arzulayıram. İndi ondan sonra cəmaatın içində də hörmətimi qaldıra bilər, o öz yerində qalacaq onsuz da. Bunların hamısı olacaq, başımız da dinc olacaq, uşaqdan zövq alacaq, amma niyyət bunlar deyil. Niyyət nə olmalıdır? Sadəcə buna diqqət eləmək lazımdır ki, iş görəndə bir niyyət olsun ki, ilahi, sən məndən razı olasan. Sən məndən razı olasan. Allah hər işimizdə olsa, hər şey düzələr. Allah olsa hər işimizdə. Çoxunun problemi bundadır, hamımızın, böyük əksəriyyətimizin problemi bundadır ki, niyyətlərimiz qarışıqdır. Təsadüfü deyil, hədis buyurur ki, bir insanın ömrü boyu elədiyi əməllərin içində biri qəbul olunsa cənnət əhlidir. Bütün yaxşılıqların içində bircə dənəsini qəbul eləsələr bəsidir. Bu nədir ki, yaxşı işlərin qəbulunu çətinləşdirir? Deməli, bu böyük hünərdir ki, bir iş qəbul olunsun, deməli, niyyəti düzəltmək çətindir ki, əməllər qəbul olmur. Yaxşı işə qalsa çox yaxşı işlər görürük. Amma qəbul olmur. Niyə? Çünki niyyəti düzəldə bilmirik. Niyyətimiz düz deyil. 40 gündür kim ixlasla əməl eləsə,
Hədisi eşitmişsiniz də, kim 40 gün Allah üçün əməl eləsə, hikmət çeşmələri qəlbindən dilinə axacaq. Hikmət çeşmələri nə deməkdir? Hikmət Allahın Quranda ayəsi var ki, kimə hikmət verilibsə ona çox şey verilib. Həzrəti Loğman əleyhissalam ixtiyar sahibi oldu. Allah ona dedi ki, peyğəmbərliyi seçirsən ya hikməti? Dedi ki, sənin əmrindirsə sən bilərsən. Mənə ixtiyar verirsən, sən mən peyğəmbərliyi seçmirəm, hikmət seçirəm. Ona Allah hikmət verdi. Yəni məlum olur ki, peyğəmbərlikdən bir pillə aşağı məqamdır. Bir pillə yuxarı peyğəmbərlikdir. Bu hikməti buyurur 40-ca gün Allah üçün əməl elə hikmət sahibi olarsan. Demir 40 gün yaxşı iş görsün. Diqqət edin. Məqsəd yaxşı iş görmək deyil. Çox niyyətə yaxşı iş görmək olar. 40 gün Allah üçün iş görsün. Allahın razılığı üçün iş görsün. Olarsan həkim, hikmət sahibi. Həkim nə deməkdir? Yəni mərifət içərdən qaynayar. Müştəhidlərə dərs deyərsən. Alimlərə, fəqihlərə mərifət dərsi deyərsən. O oxumamış alim olarsan. Və məqsəd də kiməsə dərs demək deyil. Allah buyurur ki, hikmətdə böyük xeyirlər var. Bunun üçün bir şey lazımdır ki, insan xalis niyyətlə əməl eləsin. O ki, birinci gündən başladıq bu bəhsi. Bəhsimiz tamamlanır. Ya iki, ya bir söhbətimiz qalıb təzkiyə mövzusunda. Ya inşallah qismət olsa, ya gələn həftə, ya o bir cümə inşallah bəhs tamamlanacaq. Amma xatırlayırsınızsa, əvvəl gündən mən niyə dedim ki, məqsəd Allahla görüşməkdir. Onu elə belə demədi. Yəni, hədəf sadəcə yaxşı adam olmaq deyil. Biz bu dünyaya gəlməmişik yaxşı adam olaq. Hədəf çox alidir. Hədəf Allahı görməkdir. Və hər iş bu hədəfə bağlı olmasa hədər işdir. İstəyir yaxşı iş olsun, istəyir pis iş olsun. İş gərək bu məqsədə bağlı olsun. Hər bir xırda və böyük iş, mən misallar çəkim, birinin bir əziz adamı dünyadan köçüb yasa gedirsən. Allah deyir, deyən niyyət elə, nə üçün gedirsən? Çoxumuz niyə gedirik? Yaxşıdır, görməz, ayıbdır. Xarab oldu. Amma deyəsən ki, ilahi xoş deyirsən ki, matəmə düşmüş, əza sahibi olan, müsibət görmüş adama ürək dirək versinlər. Sənin bu əməldən xoşun gəlir. Sən bunu xoş deyirsən deyə, mən sənin razılığı cəlb eləmək üçün bu yasa gedirəm, bu məclisə gedirəm. Yoxsa cəmaatdan ayıbdır, bu xarab eləyir əməllərin hamısını. Amma əməl yaxşı əməldir. Kiminsə evinə gedib başsağlığı vermək yaxşı işdir, amma biz gəlməmişik bu dünyada yaxşı işlər görək. Gəlmişik ki, yaxşı işlərimizi Allaha yönəldək, ilahi rəngə boyayaq ki, o hədəfə, ali hədəfə xidmət eləsin. Bu cümə günüdür, biz burada oturmuşuq, hər birimizdən qiyamətdə soruşacaqlar, niyə gəldin? Çoxumuz deyəcək də adət eləmişdir də cümə, amma hər cümədən qabaq niyyət eləyəsən ki, ilahi özün çağırırsan Quranında. Ya eyyuhəlləzina amənu, iza nudiyə lissalat min yevmil cümuğə, fəs'av ilə zikrilləh və zərul bəyğə. Özün çağırırsan, deyirsən ki, cümə günü namaza çağırıldığı zaman tələsün Allahın zikrinə və ticarət özü buraxın, iş yüzü qoyun bir kənara. Yəni, bu anda sən məni burada görmək istəyirsən, istəmirəm ki, baxasan məni görməyəsən cəmatın içində. Bu niyyətlə insan evindən çıxa. Mexaniki axına düşüb adət üzündən iş görməyə və çox problemlərimiz də mən belə düşünürəm ki, bundadır. Hər dəfə niyyət üzə fikir verin. Mən sizə bir qardaş kimi tövsiyə edirəm, özümə deyirəm, hər addımda niyyətimizə fikir verək. Problemlərimiz niyyətdədir, odur ki, başqa yüzlərlə problem çıxır. Cəmiyyətdə olan bu ixtilafların kökündə nə dayanır? İctimai işlərdə ixtilaflar niyə yaranır? Bu deyir, o səhvdir, o deyir, bu səhvdir, bu deyir, o düz eləmir, bu deyir, bu düz eləmir. Çünki niyyətlərimiz qarışıqdır. Hərə başını salıb öz işi ilə, ixlasla Allaha görə məşğul olarsa, gözü onun bunun eybini axtarmaz. Məqsəd tərəfdar toplamaq oldusa, mənim dalımda adam çox olsun, onun dalımda adam az olsun, adını qoyduq din işi, onda 100 dənə ixtilaf çıxır ortaya. 1000 dənə ixtilaf çıxır ortaya. İxtilafların kökündə bu deyanır ki, ictimai işlərimiz, dini işlərimiz, dinə xidmətimiz çox vaxt Allah üçündür. 90% hallarda. Xalis niyyətə deyil. Xalis niyyəti olsa bu qədər ixtilaf eləyərlər bir-birinlə. Harada görünür? Niyə ixtilaf eləməlidirlər? Nəyi bölə bilmirlər ki? Hamı Allaha görə iş görürsə, mən öz düz bildiyimi eləyim, bir başqası öz
ağlıyla düz boynuna düşen eləsin, hamı da gözü Allah'da olsun ki, mənə əvəz versin. Niyə görə bir-birinin sözünü danışsınlar ki? Hər bir təbəssümün sorğu sualı var. Təbəssüm Allaha görə idi. Sən xoş deyirsən, mən təbəssüm eləyəm, insanların üzünə güləm. Sevincim Allaha görə idi, qəzəbim Allaha görə idi. Kumeyl duasında bir cümlə var, bir dünya yox, dünyalar qədər qiyməti var. Amma tərcümə eləyirsən, mənanı deyə bilmirsən. Mən deyərəm, Kumeyl duasında bütün sözlər qiymətlidir. Amma bu sözlərin içində ən çox xoşladığım kəlmələrdən biri Əl-Əl-Əsəlamın bu münacatıdır, bu sözüdür. Çox gözəl sözdür, çox dəyərli sözdür və şəhadət verir ki, bu məsum sözüdür, imam sözüdür. Allahın hüccəti belə dua eləyib. Deyir, Seyyidi və Mevlayı əvvəlində deyir, başqa dualar eləyir, deyir, hətta təkuna əmali və əvradi kulluha virdən vahidən. Buyurur ki, ilahi, bütün işlərimi, əməllərimi, gözəl sözdür bu. Bir iş qərar ver, bir iş. İşlərimin şəkilləri bir-birindən fərqlidir. Müxtəlif işlər görürük biz, zahirən bir-birindən təzadda olan işlər. Amma bu işləri ümumiləşdirən bir niyyət olsun ki, hamısını zəncirə düşsün, bütün əməllərimə eyni mahiyyət versin. O da nədir? Əməllərim qurbətən illallah olsun. O insanlar ki, bu işi bu niyyətə, mənim kimi insanlar, baxsaq əməllərimizə, hər işin yanında 50 dənə niyyət var. Biri filan kəs razı olsun, o biri filan kəs sevinsin, bu birisi filan kəs, o insanın qəlbi bərbat vəziyyətdədir. Qəlbdə bir fikir olmalıdır, o da liqaullahdır. Bütün pərakəndə əməlləri, təsbih kimi bir sapa düzən, Əl-Əl-Əsəlamın duasının mənası budur. Necə o pərakəndə? Muncuqlar bir sapa düzülür, olur təsbih, deyir, mənim əməllərimi də bir əməl qərar ver. Onu nə birləşdirir? Onu niyyət birləşdirir. Hamısı bir hədəfə vursun, bir məqsədə doğru olsun. Əvvəldən niyyət eləyin, təcrübə eləyin. Dinən sabahdan hər işimi Allah üçün görəcəm, görəcəksən yüzlərlə imtihan qabağına çıxacaq. Bir nəfər vardı, belə bir niyyət elədi ki, Allah üçün iş görəcəm. Gördü ki, Allah sınaqlar çıxardır. O saat tərif eləyənlər çıxır ortaya, sən beləsən, sən eləsən, niyyət qarışsın. Allah axı hər sözü rahat qəbul eləmir, deyəm, mən qurbətən Allah elədim. Əgər qərar verdinsə, indi gəl, sənə imtihanlar göndərim, gör necədir. Deyir, bu görür ki, imtihanlar çıxır qabağına, ibadətlərini riya ilə eləyir, cəmaat da tərifləyir bunu. Deyir, çıxır, baş götürür, gedir bir xarabalıqda, çöllükdə ibadət eləyir. Gecə namazı qılır. Deyir, orada ibadət elədiyi yerdə, burada ilahi sənin üçün eləmişəm. Heç kəs yoxdur burada. İbadət elədiyi yerdə görür, səs gəlir. Səs gələndə bunun yenə fikri gedir ki, indi bu məni gəlib burada görəcək bu adam. Deyəcək, bu necə adamdır ki, gedib çöllükdə gecə namazı qılır. Fikri qarışır, namazını qılır, qutarır, çörür, baxır, görür, üzr istəyirəm, bir itdi gəlib. Xarabanın içində dolanır, deyir, bir namazın bu nə namazdır ki, üzr istəyirəm, çox-çox üzr istəyirəm, bir it üçün qıldım. Allahın belə qəribə ibrətləri var insanlarına. Niyyəti düzəltmək qərarına gəlsən, yüzlərlə maniyə qabağa çıxacaq, imtihanlar qabağa çıxacaq, amma qaya budur, məqsəd budur. Bu imtihanlardan üz ax çıxasan. Məqsəd qiyamətdə budur ki, niyə bu işi gördün? Niyyətinizi düzəldin, görəcəksiniz ki, yaxşı iş görmək məqsəddir. Allaha görə yaxşı iş görmək məqsəddir. Dinin məqsədi budur. Əl-ixlas, qayətud din. Görürsən, nə gözəl hədisdir. Buyurur, dinin məqsədi, qayəsi ixlasdır. İxlasdan başqa bir şey deyil. Şeytan bizim düşmənimizdir. Kimdən bacarır? Buyurur ki, fəbəizzəti ki, Allaha, Quran ayəsidir deyirəm, buyurur. Şeytanın sözüdür bu, Quran ayəsidir. Allah buyurur ki, şeytan dedi, fəbəizzəti ki, ləuğviyənəhum əzməin. Dedi, and olsun izzətüvə, hamısının evini yıxacam, hamısını azdıracam, hamısını alladacam. Şeytanın sözüdür, amma bir dəstə istisna, illa ibadəkə minhumul müxləsin, ancaq xalis bəndələrindən başqa. Mənim gücüm onlara çatmır. Onlar ki, Allah üçün iş görür, onlara gücüm çatmır. Qalan hamısı mənim ixtiyarımdadır. Yaxşı işlərini də özəlləşdirmişəm onların. Məqsəd elə budur, şeytanın işi günaha çəkməkdir. Şeytan bizim yaxşılıqlarımızı özünküləşdirir. Yaxşı işlərimizin niyyətini özünküləşdirir. Əsas məsələ əməli eləmək deyil, nə üçün eləməkdir, kimə görə eləməkdir.
Yaxşı insan olmaq deyil əsas məqsəd. Yaxşı olmaq deyil, kimə görə yaxşı olmaqdır? Üzr istəyirəm, qoyunları, quzuları görmüşsünüz, heç kəsə pisliyi dəymir onların. Ət verirlər, süd verirlər, yun verirlər, ancaq xidmət edirlər insanlara. Gülə bilsələr, hamının üzünə gülərlər qoyunlar. Onlardan heç kəsə ziyan deyil. Bəzi insan elə bilir ki, dinin məqsədi budur ki, insan belə vəziyyətdə olsun. Yaxşı olsun. Yaxşı olmaq yox. O hədəf ki, sən onun üçün yaranmışsan, yaxşılıqların bir ucu gedir, o hədəfə bağlanır, yoxsa bağlanmır. Ona gedir, bağlanır, yoxsa bağlanmır. Məqsəd odur. Bugün bilirsiniz, mən bir söz deyim, bu çox incə məqamdır. Başa düşənlər də başa düşəcək ki, mən nə demək istəyirəm. Bugün qərbdə, dünyanın hər yerində əslində dinsiz əxlaq təbliğ olunur. Qərb filmləri həmişə deyirik ki, əxlaqsızlıq təbliğ eləyir, amma yox, çox sayda filmləri var ki, insanlıq təbliğ eləyir, mərhəmət təbliğ eləyir, yaxşılıqları təbliğ eləyir, qərbdə belə filmlər də var. Amma eybi nədir? Eybi budur ki, dinsiz əxlaq. Allahı götürür səhnədən, Allahı çəkir, yaxşılıqlar qalır yerdə. Allahsız yaxşılıq da, bilirsiniz nə olur, o sərf eləyir bəzi zalimlara ki, elə cəmaat elə yaxşı olsun, bivez yaxşı. Allaha bağlı olmayan yaxşı insan qüdrət sahibidir. O qoyunlar kimidir ki, onların yanında görmüşsünüz, birini kəsirsən, öbürlər otlamaqla məşğuldur. Heç bir etirazı yoxdur. Yaxşı varlıqlardır, pis deyirlər. Amma Allahsız yaxşı olanda insan, məqsəd Allah olmayanda yaxşılığı da bütə çevrilir. Bugün dünyanın əsas bəlası budur ki, Allahı səhnədən çıxardıblar. Hətta bəzi qərb filmlərinin əxlaqa dəvət eləməsi bu baxımdan əxlaqsızlığa dəvət eləməsindən daha pisdir insanlar üçün. Allahsız əxlaq əxlaqsızlıqdan daha təhlükəlidir bəzən, bəzi hallarda. Peyğəmbərlərin yolu ilə bu əxlaq carçılarının yolunun fərqi bundadır ki, bunlar deyir, yaxşı ol, Peyğəmbər deyir, Allah üçün yaxşı ol, Allaha xatir yaxşı ol. İşin çətinliyi də bundadır. Allah üçün yaxşı ol. Məqsəd budur peyğəmbərlərin məqsədi. İnsanda ilahi qorxu olsun, Allahın həddlərini riayət eləsin. Hər iş görsə Allaha xatir, Allah rizası üçün görsün. Bunu bir neçə gün təcrübə eləyə bilərsinizsə eləyin, görəcəksiniz ki, həyatınız necə dəyişir. Allah ki gəldi insanın həyatına, ən müsibətli anları şirinliyə çevrilir. Bunu bacarmırıq. Mən 10 ildir danışdım, bacarmadım. Ümid edirəm ki, bu məclisdə bu işlərin əhli olar. Təcrübə eləyin, Allahı gətirin həyatınıza, Allaha xatir yaşayın. Görün, həyatınız necə mənalı, necə ləzzətli olur və başqalarını da təsirə salarsınız. Başqalarına da müsbət təsir qoyarsınız. Ancaq bunu düşünə insan ki, Allah məndən razı olsun. İnnəməl əmal bin niyyat. Həqiqətən, əməllər hədis buyurur, niyyətlərə bağlıdır. Sözümü tamamlayıram yavaş-yavaş. Çox vaxtınızı almaq istəmirəm. İmam Hüseyn ağadan çox demişik bu sözü. Eşitmişsiniz. Deyir, axır saatlar idi, axır anlar idi. Düşmən danışır, deyir, gördün, danışır bu nəsə. Can verən halda. Deyim, mən dedim, yəqin bu bizə bəddua azad eləyir. Görün, bu nə danışır axır saatında. Deyim, mən gördüm ki, bu zəif səslə deyir, İlahi, rizəm bi qəzaik və təslimən li əmrik. Yəni, nə? Yəni, bütün bunları sənin üçün elədim. Nə qədər ictimai hərəkətlər, mübarizələr olub, niyə Kərbəla qəlblərə yer tapıb, qəlblərə iz salıb, niyə görə? Bax, bu İmam Hüseyn ağanın bu niyyətidir onun hərəkatına bu əzəməti verən, bu böyüklüyü verən. Yaşayışı Allah üçün idi deyə ölümü də Allah üçün idi. İnnə səlati və nusuki və məhyaya və məmati lillahi rabbil aləmin. İmam Hüseyn bu ayənin bariz nümunəsidir. Mənim namazım, ibadətim, diriliyim və ölümüm Allah üçündür. Ona görə xanım Zeynəb gəlir, deyanır İmam Hüseynin cənazəsinin müqabilində. Deyir, İlahi, bu kiçik qurbanı bizdən qəbul elə. Bu mübarizəyə əzəmət verən qəlblərdə yaşadan budur. Bunu bacarmaq lazımdır. Hər addımı Allah üçün görən insanın həyatı çox xoş keçir, çox gözəl keçir.
Allah'ı sıxışdırıb həyatımızdan çıxardıblar. Allah'ı həyata qaytarmağımız lazımdır. Müxtəlif məktəblərlə, nəzəriyyələrlə, əxlaqdan dəm vurublar. Deyiblər, nə badə bu əxlaq geçsin, Allaha çıxsın. Amma bizim gözlədiyimiz dövlət ki, İmam Zaman ağa o dövləti quracaq, İmam Zamanın intizarında yox. O bir işi görəcək ki, Allah'ı gətirəcək səhniyə. Allah'ı gətirəcək. Yaxşılıqları Allah'la tamamlayacaq. Əxlaqlı cəmiyyət qurmaq məqsədinə gəlmir. Əxlaqi kamillikləri Allaha bağlamaq üçün gəlir. Allahı səhnəyə gətirəcək. Onda həyat şirin olacaq. Onda həyat ləzzətli olacaq. Həyatın gözəlliyi ondadır. Bir hədis deyim, bu hədisi mən bir dəfə demişəm. Peyğəmbərimizdəndir deyəsən bu hədis. Buyurur ki, qiyamət günü bir dəstə insan gələcək haqq hesab olunmağa, hesaba çəkilməyə. Əməl dəftərin mələklər açacaq, görəcəklər ağappaqdır, tərtəmizdir, heç nə yoxdur orada. Deyəcəklər, ilahi, biz belə namə əməl görməmişik. Burada nə savab yazılıb, nə günah. Heç nə yazılmayıb burada. Yaxşı, bu günah eləməyibsə, ancaq savab yazılsın. Burada nə savab yazılıb, nə günah. Allah deyəcək, siz bunu tanımazsınız. Bu o qədər xalis idi, o qədər mənim razılığım üçün əməl edirdi. Hətta istəyirdi ki, mələklərin də xəbəri olmasın. Odur ki, yazan mələklərdən də gizlədirdim onun əməllərini. Onlar da bilmirdi. İxlasın bu zirvəsi də var. İndi mələklər deyəcək, ilahi, indi bilə bilərik bu nə əməl sahibidir, necə mühakimə olunsun. Allah deyər, yox, dünyada bildirmədimsə, burada da bildirməyəcəm. Bunu heç vaxt heç kəs tanımayacaq. Bunu mən tanıyacam və mən biləcəm ki, buna nə verəcəm. Bunun salih əməllərindən məndən başqa heç kəs xəbərdar olmayacaq. Belə bir zirvələr üçün insan dünyaya gəlib. Bu zirvələrə gəlib çatmaq üçün. Göz qırpmaq bir an çəkir. İnsanın göz qırpması. Mən bunu nə üçün deyirəm? Bütün bu işlərə müvəffəq olmaq üçün. Əvvəl bunu deyim, sonra bu göz qırpmaq misalını çəkim. Bütün bu çətin işlərdə müvəffəq olmaq üçün onu öz başına bacarmayacaq. Gərək Allahdan kömək istəyək. Allaha sığınaq. Allah əlimizdən tutsun. Allah əlimizdən tutmasa bacarmayacaq. Ona görə də ixlasdan sonraki mərtəbə deyirlər, Allahdan istəməkdir. Peyğəmbər buyurur ki, gözümü qırpanda Allahdan istəyirəm ki, imkan ver, yenidən dünyaya baxa bilim. Hər gözümü qırpıb açanda diqqətim bundadır. Görəsən, Allah icazə verəcək mən, təzdən bu dünyaya baxım, yoxsa canımı alacaq. Yəni, qüdrəti Allahın əlində biləsən, özü aciz biləsən Allahın hüzurunda. Bu məsələlərdə müvəffəq olmaq üçün Allahdan kömək istəməyimiz lazımdır, Allaha sığınmağımız lazımdır. Hər bir işdə, idarələrdə müdürlər görsən, hər işi ona deyəndə acıqlarına gəlir. Çünki deyir, filan işimə görə mavin təyin eləmişim, gedin ona müraciət edin. Amma Allah belə bir müdürdür ki, deyir, xırda və böyüşüyün hamısını gəl mənə dinən, mən istəyirəm mənə deyəsən. Mənim səndən başqa bir işim yoxdur. Hər vaxtın mənə ehtiyacda olduğu biləsən. Qüdrətim var, imkanım var, pulum var, sərvətim var. Hər şey öz yerindədir. Gedəsən Allahın dərgahına desən, İlahi, ya latif, irham, əbdəkə zəif. Yəni, mən zatən zəifəm, zatən möhtacam. Qüdrət əlimdə olanda öz azizliyimi dərk eləyəm. Ələl-əssalam deyir, mən li qeyruk. Kuməldə deyir, İlahi, səndən başqa kimim var mənim? Səndən başqa kimin var? Biz onu bilirsiniz nə zaman deyirik? Biz o zaman deyirik ki, hər şey bizdən üst çevirir. Bəlalar bizə tərəf gələndə, onda gedib deyirik, mənli qeyruk. Hünər bundadır ki, qüdrətin fövqündə olanda, ən uca dərəcədə, ən uca qüdrət zirvəsində olanda, gedəsən Allaha deyəsən ki, sən nəzər eləməsən, mən heç kiməm. Heç bir kiçik günahın qabağında dayana bilmərəm. Yusuf əleyhissalam kimi bir insanın dilindəndir bu ayə. Buyurur ki, innən nəfsələ əmmarətun bissu İlla ma rəhmə Rabbi. Buyurur, həqiqətən nəfs günaha əmr eləyir. Allah rəhm eləyənlərdən başqa. Allaha sığınmasa Yusuf da bazarmazdı. Allaha sığınmasa Peyğəmbər buyurur ki, La təkilni ilə nəfsi tərfətə eynin əbədə. İlahi, məni bir göz qırpım öz başıma qoyma. Odur ki, sözümü tamamlayam. İxlas niyyət eləyək. Deyək ki, Allah üçün iş görəcəm və bu işdə Allahın özündən kömək istəyək. Mən deməyək, mən belə eləyəcəm, mən elə eləyəcəm. Deyək ki, ilahi, kömək elə ki, mənim həyatımı özün idarə elə. Özün kömək elə ki, məqsədə çata bilim. Bu şəkildə insan Allaha sığınarsa, uşaqlar görmüşsünüz, bəzi uşaqlar bir baxanda da ona gedir atasından yapışır, anasından yapışır, ona sığınır.
İnsan qüdrəti Allahdan alır. Qüdrətə sığınmaqla, qüdrətlərin ən qüdrətlisinə sığınmaqla bütün çətinliklərin öhdəsindən gəlir. Təzkiyənin nəzəri mərhələləri bitdi. Bunlar hamısı qəlbə aid idi. Qismət olsa bir iki cümə inşallah təzkiyənin əməli mərhələsindən danışarıq ki, bunları bildikdən sonra hələ biz əməldən danışmamışıq. Ancaq fikirlərdən, niyyətlərdən danışmışıq. Əməl necədir? O haqda çox yox. Bir iki dəfə, bir iki cümə qismət olsa inşallah danışacaq. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم.